uşağım, mən də arzuda vaxtımı əyləncəli keçirmək qurbum. Hər bir uşağın oynama haqqı vardır. Hər bir uşağın inkişaf etməkdə hüququ var. Mən də uşağım, mən sağlamlı hüququm var. Təhsil almaq hər bir şəxsin hüququdur. 18 yaşdan aşağı hər şey şəxsidir. Hər bir şəxsin hüququ var, ailəsindən yaşamaq. Uşaqların təhsil alma imkanı var.